Dostlar, qonaqlar getdilər. Gəlin bir yerdə açaq baxaq görək nə gətiriblər. Xahiş edirəm, deməyin ki, görməmişsən, nə bilim nəsən. Mən abur cuburu xoşlayıram deyə mənim evimə gələn qonaqlar həmişə maraqlı nəsə gətirirlər. Ona görə istədim ki, sizlə bir yerdə açıq baxaq görək nə var içində. Açığı birinci dəfədən biraz şok yaşayıram. Birinci gördüyüm şey. Kəllə qənd. Qoz. Təranə xala, siz deyirsən, buradan çıxanda yas yerinə zədə gedəsinmişsiniz, torbaları dəyişik salmışsınız. Deməyə sözüm yoxdur. Çaynik və üstündə qiyməti yazılıb. Təranə xala, bəlkə də bunun üstündə qiyməti yazılıbmış. Sən bilə-bilə yazdırmışsan mağazada bunun üstünə qiyməti. Və 3-4 dənə çürümüş nar. Valla, bəlkə də bunu həyətdə ağacın dibində tökülənlərdir, yığıb gətirmişsiniz mənə. İmkanınız olmasa heç nə demərəm. Gəldiniz, ər-arvad oturduz, 3000 manat oğlum maaş alır, qızım xarici şirkətdə işləyir. Nə bilim, gözümə soxduz da həyatınızı. Şubanı qoymadın heç ara qoyum. 20 minlik şubada əzilər, nə bilim, nə inəyər. Budur 20 minlik şuba mənə gətirən, 20 minlik şuba geyinənin mənə gətirdiyi budur. Evdə pərdəyə kimi hər şeyin qiymətini soruşduz. Bir dənə evin kupçası qaldı gətirib göstərməliyim sizə. Analiz yığmağa gəlmişdiniz bura. Ədəb ərkən yaxşı şeydir. Valla ədəb ərkən yaxşı şeydir. Heç mən bunları açıb içən deyiləm, yiyən deyiləm. Allah bir içində nə cadu biti var. 2 dəqiqədən bir də kuxunaya girib çıxırdın. Allah bir neynədin, divara qurt yağı sürtdün, neynədin. Adamda ədəb ərkən yaxşı şeydir vallahi.